Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyədə azərbaycanlı tələbələr dağıntılar altında qalıb. Azxəbər.com xəbər verir ki, Malatya İnönü Universitetində təhsil alan 4 azərbaycanlı tələbə zəlzələ nəticəsində baş verən dağıntılar altında qalıb. Həmin tələbələr Samir Quliyev, Şahin Verdiyev, Humam İsmayıllı və Gündüz Nəzərzadədir. Həmin tələbələrin fotolarını təqdim edirik.